Ya eyyuhənnas, ya nidadır, ey insanlar, u'budu, yəni ibadət edin, Rabbakum, Rəbbinizə, əlləzi, o Rəbb ki, xalaqakum, xalaqa yarattı deməkdir, kum da sizi yarattı, vəllezine min qablikum, sizin ilahınız tək ilahdır. Ondan başqa ibadətə layiq heç bir varlıq yoxdur. O Rəhman və Rəhimdir. Vallahu valiyyul mu'minin. Allah möminlərin vəlisidir. Və burada ayələrin birində həmin yədən istifadə olunub. Baxın, İnnallahə Rabbi. Rabbi, yəni həqiqətən Allah mənim Rəbbimdir. Onu demək istəyir. İnnə burada təkiddir. Həqiqətən və yaxud da şübhəsiz Allah Rabbi mənim Rəbbimdir və Rabbukum və sizin Rəbbinizdir.